Alo. Sən nətər adamsan, hə? 2 günə sən 4 sözü öyrənə bilmədin. 6000 iti qov, iti qov 6000. Ha, 2000 millər də, 2000 qovullar 6000 illər. 2 günə sən onu öyrənə bilmədin. Sənki o da elə it boğuşdurasın. Dirənməyə öz üzümə çoban iti kimi. Tez elə, mən bilmirəm də. Mənə söz verdin, dedin öyrənəcəm. Artıq 2 gün keçib də. Də çəkiliş başlayır, tez elə, oldu. Deyir, itə salam, dəliyə sual olmaz. Ona görə də açıq istədim, salam verməyəm, amma bas keçdim. Çünki qarşıdan itili gəlir axı. Gözəl göyçək, tozlu torpaqlı, sapsarı itili. İstəsək də, istəməsək də onunla yoldaşlıq eləməliyik. Amma yoldaşlıq eləsək də, gərək çomağımızı yerə qoymayaq. Hamı oturub, durub, bəlkə də uzanıb onun yolunu gözləyir. Bir şey də var ki, it yiyəsinin yanında hürər. Babalarımız da elə-belə deməyib ki, itə hörmət eləyərlər yiyəsinə görə. İtin də yiyəsi oldusa, uzaq olsun. Arxalı köpək qurt basar. Hə, amma elə məqamlar da olur ki, it yiyəsini tanımır. Bax, onda qəribə ağlamaq tutur. Amma əsas məsələ odur ki, cəmatımızı, sizi yəni, maraqlandırır ki, görəsən gələn il necə olacaq? Deyim də, işimin adı nədir? Bu il özümüzü yaxşı aparmalıyıq, ədalətli olmalıyıq. Balaca bir yalan fırıldaq işlətsək, çağdaş məmur ənənəsinə söykənsək, bir də görəcək ki, it də getdi, ip də getdi. Çünki bu il hər səhvimizdə dərhal cəza alacaq. Hətta görəcək ki, it əl çəkir, motal əl çəkmir. Amma səhvsiz də insan yoxdur. Bizdə isə heç yoxdur. Necə 10 illikdir ki, məmləkətimizdə məmləkətimizin müxtəlif tərəflərini gəmirənlər o qədər artıb ki, sayı hesabı yoxdur. Necə deyərlər, it ilxısı, köpək sürüsü. Onlar düşünür ki, it ürər, karvan keçər. Amma it var ki, elə hürür ki, karvanın dəvələri pərəm-pərəm düşür. Nəinki karvanı, hətta it var, ayaq hürür ki, ışığına zat, gözümə düşür. Amma bəziləri buna itin axmaqlığı kimi baxır. Axmağa, axmaq it ayaq ürər deyir. Şairimiz də ədalətsizcəsinə onlara dəstək verib, ağılsız köpəklər ulduza ürər deyir. Ne eləyək, olsun, at ölüb itlərin bayramıdır də. Məmləkəti gəmirənlərin yemləri ortaq olduğu üçün bir-birinə girmirlər. Axı it itin ayağını tapdalamaz, amma qorxularını da həmişə biruzə verirlər. Bilirsiniz də, itə deyirlər, niyə hürürsən, deyir, qorxuduram. Deyirlər, bəs quyruğun niyə əsir? Deyir, çünki özüm də qorxuram. Qorxaq adamlardan da nə desən gözləmək olar. Deyəsən, qorxmayan təkcə o gəmiricilərin övladlarıdır. Onlar özlərini it kimi vəfalı, köpək kimi sadiq göstərmək istəsələr də, hamı bilir ki, tula itdən bitir. Tanə deyil. Hə, bir də onu deyirlər ki, bu qış yaman soyuq olacaq. O qədər soyuq ki, iti quyruğundan bağlasan çöldə durmayacaq. Ona görə də qazı ışığı olmayanlar itin gününə düşəcəklər, yəni kasıblayacaqlar. Kasıbın da təsəllisi nədir? İtin adını gümüş qoyar. Deyirəm, gəlin heç olmasa bir-birimizlə yola gedək. Doğuşana qaç, taziyə tut deyən məmləkətimizdə heç olmasa özümüz-özümüzlə içindən pişik kimi davranmayaq. Yaxşı mı? Başınıza dönərəm. Yeniliniz mübarək olsun.